Her vaxtınız xeyirli olsun. Bugün kızım sizə kapuçinonun hazırlanmasını göstərəcək. Bunun üçün bizə bir çay qaşığı kofe, üç çay qaşığı şəkər tozu, bir çay qaşığı qaynamış su. Əgər qarışım çox duru alınarsa belə, bir əlavə bir çay qaşığı da şəkər tozu əlavə edə bilərsiniz. Balaca mikserlərlə də qarışdırmaq olur, amma məndə olmadığı üçün mən əlimlə qarışdırıram. 2-3 dəqiqə qarışdırandan sonra qarışım tam hazır olur. Rəngi belə açıq olana kimi qarışdırın. Qarışım belə qatı olmalıdır. Alınmış qarışımdan gördüyünüz ölçüdə 3 fincan kapuçino hazırlamaq olar. Bir qaşıq tökürsünüz, üzərinə qaynar su əlavə edirsiniz. İstəsəniz qaynar süd əlavə edə bilərsiniz suyun yerinə. Yəni zövqə görə də elə adamlar südlə xoşlayır, elə adamlar suyla. Amma əmin edirəm ki, bunu hamınız bəyənəcəksiniz. Edib bəyəndikdən sonra kanalıma abunə olmağı unutmayın. Qızım bunu bizim üçün hazırladı. Siz de evde hazırlayın. Hamınıza hoş olsun. Hələlik.